Xəbər verdiyimiz kimi, ötən gün Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəklərindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Döyüş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçularından 3 nəfər şəhid olub, 4 nəfər isə yaralanıb. Düşmən hücumunun qarşısını alarkən əskər Daşdəmirov Xəyyam Məhəmməd oğlu ağır yaralanıb. Həkimlərin səyinə baxmayaraq ağır yaralanan hərbi qulluqcumuz şəhid olub. Biqazın məlumatına görə Xəyyam Daşdəmirov əslən İsmaillının Bilik kəndindəndir. 2002-ci il təvəllüdlü şəhid hərbi xidmətə 3 ay öncə yollanmış. O Bilik kənd orta məktəbindən bu il məzun olunmur. Artıq 18 yaşlı əskərimizin nəşi dəfn edilmək üçün doğma kəndinə gətirilib. Qeyd edək ki, Xəyyam Daşdəmirovun özündən yaşca kiçik bir qardaşı var. Allah rəhmət eləsin.